aprelin 27-də Naxçıvanda Bakı 2015 ilk Avropa oyunları məşəlinin Muxtar Respublikaya gətirilməsi münasibəti ilə Alov festivalı keçirilib. Azərtaş xəbər verir ki, Bakı 2015 ilk Avropa oyunları məşəli Naxçıvan Beynəlxalq Havalimanından əvvəlcə Duzdağ Fizioterapiya Mərkəzinin yeraltı şaxtasına, oradan da Əsahibi Kəhv ziyarətgahına aparıldı. Sonra 1-ci Avropa oyunlarının məşəli Naxçıvan şəhərinin Koroğlu meydana gətirildi. Ümumilikdə 4,1 kilometr məsafədə məşəli növbə ilə bir-birini ötürən idmançılar Cəlil Məmmədquluzadə küçəsindən keçərək Heydər Əliyev prospekti ilə Naxçıvan şəhərinin mərkəzi meydanına çatdırdılar. Voleybol üzrə kişilərdən ibarət Naxçıvan Muxtar Respublikası yığmasının kapitanı, eyni zamanda Azərbaycan millisinin üzvü Polad Əliyev məşəli meydanda qurulmuş möhtəşəm səhnəyə qaldırdı. İdmançı Naxçıvan Muxtar Respublikasının Gənclər və İdman naziri Azad Cabarovla birlikdə səhnədəki məşəli alovlandırdı və bununla da Naxçıvan şəhərindəki Alov festivalına start verildi. Sonra səhniyə Şarur Xalq Yallı Ansamblın kollektivinin ifası festival iştirakçılarının böyük marağına səbəb oldu. Ateş və şanlığın müşahidi ilə nümayiş etdirilən Alov şousu festival iştirakçılarının alqışları ilə qarşılandı. Xanım Nağayev, Elmin Laçınov, Azərtac.